Fariz Abdulazizli Murov istiqamətində Füzuli, Cəbrayıl və Laçında döyüşüb. Döyüşlərdə böyük şücaət göstərən Fariz növbəti tapşırığını yerinə yetirən zaman yaralanıb. Vətən müharibəsində iştirak etdiyinə görə özünü xoşbəxt hiss etdiyini deyən Fariz yaralanıb tez qayıtdığı üçün də məyusdur. Laçın istiqamətində döyüşlərdə oldum. 2 gün orada olabildim Laçında. Ayın 4-ü gün orta. Saat 3-4 vaxtlarında yaralandım ayağımı. Özüm də snayper idi, mən snayperçi vurmuşdu ayağımı. Elə bir adam yox idi ki, bizlə üzbəsiz, hamısı qaçırdılar. Nələr varsa çıxarıb qaçırdılar ki, rahat olsun onlar üçün qaçmaq. İstəyərdim Şuşada dolum, orada getmək istəyərdim, qismət buydumuş. Əsas odur ki, qələbə, bu yana yaralanıqdır, həkimlə əndamsan Laçanın sağırəsin. Əlbəttə ki, baş ucalıqdır, bunun Qarabağda geyib vuruşmağı, gəlmağı. Farizin müəllimləri də Qazimizin hələ məktəb dövründən vətənpərvər şagird olduğunu deyirlər. Hələ məktəb oxuyan dövrlərdə Farizdə vətənə sevgi hiss olunurdu. Mən hiss eləyirdim ki, Fariz ordu sıralarında olan zaman vətənə ləyaqətli xidmət eləyəsidir. Oxuç kəndindən 50-yə yaxın qəhrəmanımız var. Bugün Fariz tarix yazdı. Qazimizin hazırda vəziyyəti yaxşıdır. Yenidən vətəni müdafiə etməyə hazır olduğunu deyir. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, Cavad Mustafazadə, Şəki.